Məsmə xanım, biraz bundan öncəki söhbətimizdə bir şeirdən bəhs etdiniz. Bəli. Çox istərdim ki, o şeiri səsləndirəsiz. Möhtac değildim yada. Əlimdən tutan vardı. Bu qocaman dünyada bir cavan atam vardı. Bir canda üç can idik. Bir idi atamla biz. Üç bacı, üç şam idik. O idi pərvanəmiz. Elə ki işdən döndü, evdə bayram olardı. Çırağı qəfil söndü. Bir cavan atam vardı. Ata deyirəm sizə, ürəyi qızıl atam. Gəldinmi yaman gözə, atam, ay yazıq atam. Qara yanvar gecəsi cəllad qan içən yerdə, parçalandı sinəsi körpünü keçən yerdə. Qara yanvar gecəsi oğullar hara getdi? Kimlər öldü, kim qaldı? Anamın yarı getdi. Üç bacı yetim qaldı. İndi hardan tapım ah, igid aslan atamı? Necə sevirdim Allah şəhid olan atama. Mən atamı sevirdim. Atam necə oldu bəs? Allahın naxşı atam. Peyğəmbər tək müqəddəs, mələkdən yaxşı atam. Hər kölgə adam olmaz. Yetim qız yatan olmaz. Daş dönüb adam olar. Hayıf ki atam olmaz. Mənə atamı verin. Atamı istəyirəm.